takımı için komandası bugün sizi Göygöl Olimpiya İdman Kompleksinden salamlayır. Judo üzrə seçmə komandalarımızın təlim məşq toplanışı Göygöl Olimpiya İdman Kompleksində təşkil olunub. Hazırlıq prosesini yaxından izləyəcəyik. İdmançılar təlim məşq toplanışına böyük həvəslə qatılıblar. Yeni uğurlar aparan yol təbii ki, bu cür gərgin məşqlərdən keçir. Səkkiz gündə Göygöl Olimpiya Kompleksində təlim məşqdəyik. Burada həm böyüklər, həm gənclər hazırlaşır. Təlimin məqsədi əsasən texniki taktiki hazırlıq və fiziki hazırlıqdır. Əlbəttə ki, belə təlimlərdə idmançıların fiziki və texniki taktiki hazırlığı yüksəlir. Və planımız dünya çempionatına, gənclər arasında dünya çempionatına hazırlıqdır və ilk sınağımız Afinada olan Avropa Kuboku olacaq və əminəm ki, orada komandamız da sözünü deyəcək. Növbəti təlim məşq toplanışları burada olar. İndi bizdə beynəlxalq təlim məşq toplanışları olur. Onlar ölkədən kənarda olur. Bizə olaraq qatılacaq. Yəni, tutaq ki, 15 nəfərin əsas heyətlə. Amma ölkə daxildə belə deyək də, 40-50 nəfər, 60 nəfər idmançı ilə təlim məşqlərinə toplanışda qatılırıq. Çünki rəqib olaraq, yəni həm belə deyək də, gənclərindən böyüklərin bir yerdə olmağı gənclərə üstünlükdür. Onlar elə böyüklərin güləşə-güləşə puxtələşirlər yəni. Okay. Yəni çox ağır məşqlər gedir. Gördüyünüz kimi 80 nəfərə yaxın adam var. Həm gənclərdən ibarət milli komanda, həm də kişilərdən ibarət komanda buradadır. Yəni, əsas məqsəd gələcəkdə Avropa çempionatı var, hələ ki, ora hazırlaşırıq. Amma ondan qabaq da bir turnir olacaq, Türkiyədə, Antalya'da şəhərində Grand Slam olacaq. Orada da özümüzü göstərməliyik ki, yəni, baxaq nə formada olacaq komanda. Mən də inanıram, inşallah bu ildə yəni, gözəl nəticələr verəcək. Judo Yapon dilindən tərcümədə yumuşaq yol anlamını verir. Amma fəxri kürsüyə aparan yol heç də bu deyimlə uyğunlaşmır. Zəfər yolları daha sərt və keçməkeşildi. Judo idman növü 1882-ci ildə Yaponiyada yaranıb. Təməli Cigaru Kano tərəfindən qoyulan judo, əsasını Yaponların milli idman növü sayılan əlbəyaxa silahsız döyüş növü, Jiu-Jitsu-dan götürüb. Yaponca ju yumuşaq, do isə yol deməkdir. Cigaru Kano yeni güləş növünün sirlərini ilk judo məktəbi olan Kodakanda öyrədirdi.
Kodakan ümumdünya judo institutu olmaqla bugün de dünyanın en büyük judo mərkəzidir. 20-ci əsrin əvvəllərində judo Fransada, İngiltərədə, Braziliyada, Belçikada, Hollandiyada, İspanyada və digər ölkələrdə geniş yayılmağa başlayıb və tez bir zamanda geniş şöhrət qazanıb. Beynəlxalq Judo Federasiyası 1951-ci ildə, Avropa Judo Birliyi isə 1952-ci ildə yaradılıb. 1956-cı ildə Tokyo'da ilk dünya çempionatı keçirilib. 1964-cü ildə yay olimpi oyunlarına ev sahibliyi edən Yaponlar judonun olimpi oyunlarının proqramına salınmasına nail olublar. Azərbaycanda judonun tarixi ötən əsrin 70-ci illərinə təsadüf edir. Yüksək inkişaf yolu keçən Azərbaycan judosunun yetərincə adlı-sanlı simaları var. Olimpiya çempionları Nazim Hüseynov və Elnur Məmmədli ilə yanaşı Mövlud Mirəliyev, Rüstəm Urucov, Elmar Qasımov və İrina Kinzerskaya da olimpiya mükafatçılarıdır. İlxan Məmmədov isə dünya çempionatında fəxri kürsünün ən yüksək piləsinə qalxıb. Elçin İsmayılov 3, Nazim Hüseynovla Elnur Məmmədli 2, İlxan Məmmədov, Rüstəm Orucov, Hidayət Heydərov və Orxan Səfarov isə hərəyə bir dəfə Avropa çempionatına layiq görülüb. Prosesinin ayrılmaz hissəsidir. Judoçular fiziki təmrinlərini bu zalda yerinə yetirirlər. Bildiyiniz kimi biz bu təlim məşq toplanışında taktiki hərəkətlərdən əlavə, yəni döşək məşqlərindən əlavə fiziki hazırlıq məşqlərimiz də davam edir. Hər gün səhərlər fiziki işləyirik. Həftədə 2 dəfə ağır məşqlərimiz olur, baza hərəkətləri, həftədə 2 dəfə də sürətli məşqlərimiz olur və burada dağ şəraitində olduğumuza görə həftədə 2 dəfə də dağlara qaçışlar olur. Haradasa bir 10 kilometr, 12 kilometr cross məşqlərimiz olur. Yəni burada hər tərəfdən fiziki hazırlıq üçün faydalanmağa çalışırıq. Organizm fiziki olarak hazır olmalı. Yani onun bütün grup əzələləri inkişaf etdirilməlidir. Bunun için de fiziki hazırlık məşqlərinin önemli əhəmiyyət kəsb edir. Yani bədəndə judo idman növündə yani tənənki eyni grup əzələləri bütün növ grup əzələlər. İstər ön arxa grup, agonist antagonist əzələlərin hamısı bərabər səviyyədə inkişaf etdirilməlidir. Müəyyən əzələ qrupları düzgün inkişaf etdirilmədikdə bu müxtəlif travmaların yaranmasına səbəb ola bilər. Məşqlərdən sonra judoçuların istirahət vaxtıdır. Bunun üçün ayrılan məkanla tanış olacaq.
Salam, necəsiniz? Qonaq qəbul edirsiniz? Buyurun, xoş gəlmisiniz. Salam, necəsiniz? Necə istirahət edirsiniz? Bura qəşəng istidir. Hə, görürəm, bura çox istidir. Necə istirahət edirsiniz? Bu otaqlarla birinci tanış olaq. Neçə otaqdır burada? Burada iki nəfəri yataqdır. Ay, nə gözəl. Bura sizin belə başa düşdüm yataq otağınızdır. Aha, baxmaq olar. Nə gözəl. Günün neçə saatini yatırsınız? Günorta 2 saat yatırır, səhər məşqindən sonra axşam məşqini hazırlıq üçün. Axşam da 11-də yatırır, 8-də durur. Heçinə 11-12 saat yuxu yatırır, yəni yuxunu sevirik biz. Bəli, əziz izləyicilər, məkanla tanış olduq. Gəlin, indi cüdoçularımızla yaxından tanış olaq. Mən Vüqar Talıbov, 10 yaşından cüdo ilə məşğulam. 2018-ci ildə profesional cüdo ilə məşğul olmağa başlamışam, yəni profesional arenalarda yarışmağa başlamışam. 2018-ci il yeniyetmələrin olimpiya çempionu olmuşam, 2019-cu il yeniyetmələrin dünya üçüncüsü və Azərbaycanda keçirilən olimpiya festivalının gümüş mükafatçısı olmuşam. Niyə məhz cüdo? Yəni bu sevgi səndə hardan yaranıb? Mən də əslində çox idman növü ilə məşğul olmuşam, güləşlə, futbolla, cüdo ilə. Elə olurdu, ikisinə, üçünə bir gedirdim. Cüdo, yəni, 2 il uzaqlaşandan sonra çox, yəni, reportajlarda da demişəm, Elnur Məmmədliyə görə həvəsə gəlmişəm, olimpiya çempionumuz Elnur Məmmədliyə sonra. Yəni, sevməyə başladım bu idman növüm, yəni, əldə ki, davam edirəm, yəni, davam etmək fikrim də var. Uğurlarım bol olsun, gəl digər cüdoçumuzla da tanış olaq, buyur. Mən Hacı Evelcan, 10 yaşımdan cüdo ilə məşğulam. 2018-dən beynəlxalq turnirlərdə, yarışlarda, xarici ölkələrdə nəticələrim var. 2020-ci ildə dünya çempionatında 3-ə çıxmışam. Sonra böyüklərin böyük dəbilqə turnirində 3-ə çıxmışam. Bəs səndə bu sevgi nədən yaranıb? Sevgi ilə mən sinif yoldaşım cüdo ilə məşğuldur, lap balaca vaxtı. Onun yarışlarına falan baxırdım, görürdüm, həvəslənirdim. Mən də elə o vaxtdan cüdo ilə məşğul oldum. Ümumiyyətlə, uşaqlar, bax, istirahət vaxtınızdır indi. Bu istirahət vaxtında adətən nə edirsiniz? İstirahət vaxtı çox vaxt günortalar yatırıq. Gündə 2 dəfədir məşğulumuz, səhər 10-da, axşam 5-də. Yəni, bu vaxt ərzində biz yatırıq. Axşam tərəfləri də ki, indi burada kompleksdə tenis, nəvi uşaqlarla yaxşı söhbət edirik. Yəni, belə. Ümumiyyətlə, cüdodan başqa hansı idman növünə maraq göstərirsiniz? Cüdodan başqa, yəni futbolu sevirəm. Futbol çox oynayır uşaqlarla. Yəni maraqlı gəlir mənə. Sən? Mən belə bütün idman növlərinə marağım var, yəni izləyirəm demək olar. Hamısına baxıram, güləş olsun, taekwondo, karate. Belə amma ən çox futbolu sevirəm. Komandam biraz yaxşı vəziyyətdə olmasa da, yəni Barcelona tuturam. Yəni belə futbola marağım yaxşıdır, böyükdür. Boş vaxtlarda nə edirsən? Bizim adətən boş vaxtımız çox olmur. Səhər ilə Elcan dediyi kimi məşqimiz başlayır, yeməyə gedirik. Arada 2 saat vaxt olur. Günortalar ən çox yatırıq, axşam məşqinə hazır olmaq üçün. Boş vaxtımız axşam məşqdən sonra olur, o da 3 saat saat yatmaq vaxtına kimi. Orada da içəridə tenisimiz var, tenis oynayırıq, nərd oynayırıq, el olur dəmlə oynayırıq, söhbət edirik, gəzirik, çıxırıq, məllim icazə verir, çöldə gəzirik. Neçə müddətdir ümumiyyətdə buradasınız? Bir həftədir buradayıq, bu 2-ci həftəmizdir bizim. 2 həftəlik zubordur, inşallah yarışımız var, ona hazırlaşırıq. Ən çox nə üçün darıxırsan, bax, neçə müddətdir buradasan? 2 həftədir buradayım, belə ən çox 2 həftəyə yaxındır buradayım. Ən çox ev üçün darıxırıq da, qaldığımız yer üçün darıxırıq. Çox da gedə bilmirik, yəni evdə çox olmur. Vaxtımız ancaq burada gedir, təlim məşq toplandırır. Elə olur, məsələn, buradan çıxırıq, evə gedirik, bir gün, 2 gün evdəkiləri görürük, gedirik yarışlara, sonra oradan gəlirik təlim məşq toplantılarına. Ən çox elə evdəkilər üçün darıxırıq, ev üçün darıxırıq, məhlə yoldaşlarımız üçün darıxırıq. Çox onlarla vaxt keçirəmirik və bizim işimiz ancaq bundan var. Məşqlər necə keçir? Məşqlərimiz çox ağır keçir, yəni müəllimlər üstümüzə çox ciddi hazırlaşır. Bizi ciddi hazırlayırlar, yəni yarışlarımız var deyə. Qabaqda böyük dəbilqə turnirləri var, bizim Avropa dünya çempionatımız var. Ona görə yəni çox ciddi hazırlaşırıq. Məqsədin nədir bax? Mənim də məqsədim hər bir idmançı kimi, yəni bu idmana başlayan hər bir insan məqsədi böyüklərin olimpiya çempionu olmaqdır. Yəni Avropa, dünya bunlar ola bilər, amma ən böyük məqsədim mən böyüklərin olimpiya çempionu olmaqdır.
Oldu uşaqlar, hər ikinizdə bol uğurlar arzulayırıq. İnşallah istədiyiniz zirvəyə gəlib çatarsınız. Çox vaxtınızı almayaq, siz də istirahət edin. Çox sağ olun ki, qəbul etdiniz bizi. Sağ olun.